Son vaxtlar uşaqların tez-tez xəstələnməsi ilə bağlı şikayətlər çoxalıb. İstər sosial şəbəkələrdə, istərsə də digər müraciətlərdə qeyd olunur ki, uşaqlar tez-tez sağalır. Niyə daha doğrusu xəstələnir, tez-tez xəstələnirlər? Niyə tez-tez xəstələnirlər? Bunu da araşdırmağa çalışmışıq. İzləyək. Payız-qış aylarında uşaqlar tez-tez xəstələnirlər. Əsasən, yuxarı tənəffüs yollarının anatomik quruluşunda problem olan, burun tənəffüsü zamanı çətinlik çəkən uşaqlar belə hallarla qarşılaşır. Allergik uşaqlar, istənilən vitaminin defisitin olması və immun sisteminin çatmaması ilə xəstələnən uşaqlar. Yəni, belə uşaqlar ən çox yuxarı tənəffüs yollarının qatarı, aşağı tənəffüs yollarının xəstəlikləri, allergik xəstəliklər, xəstəliklərə məruz qalırlar. Turan Hospitalın həkim-pediatrı Mahir Məmmədov bildirir ki, hazırda bu tipli uşaqların müraciətləri ən çox yuxarı və aşağı tənəffüs yollarının iltihabı və müxtəlif mənşəli mədə-bağırsaq pozğunluqları ilə bağlıdır. İki müdaxilə olaraq bu uşaqlarda su itkisinin və infeksiyanın yayılmasının qarşısı alınır. Belə uşaqları biz dərhal qanın təhlilidir, yuxarı tənəffüs yollarının drenaj funksiyasının yaxşılaşmasıdır və immun vəziyyətin normal vəziyyətə salınması barəsində, yəni bu barədə biz müəyyən tədbirlər, təzili tədbirlər görürük. Hemoqlobin və dəmirin aşağı olması da bu xəstəliklərə səbəb olan amillərdir. Vitaminlərin azlığı, bəzi mineralların çatmaması uşaqlarda çox tərləməyə də səbəb olur. Bu çox tərləmə də özü də xəstəliklərə gətirib çıxardır. Çünki tərləyib bu uşaq həmişə orqanizm qəfildən soyumağa düşər olur. Bu soyuma zamanı virusların baş qaldırması, adenovirusların, rinovirusların, cürbəcür paragrip viruslarının baş qaldırmasına səbəb olur.